Xeyr. Dediğiniz kimi bu deməli kəndin ən yüksək yüksəkliklərinə yol işlətmədir, onun mövqələri tutmadır, çox əziyyətli olub. Necə deyim, ancaq buna medal təltif olunub. Nə deyib verməyiblər? Küp priz nədir? Deyirlər ki, milli qəhrəman adı verilməsi dayandırılıb. Nə vaxt müraciət etmişdiniz? Harada elə ölümdən bir neçə, yəni 5-6 ay sonra 92-ci ilin iyul ayının 10-unda məsəl üçün bu şəhid olub. Ondan sonra ancaq medal təltif edib. Milli qəhrəman adı layiqdir, verməyiblər. Kanalımıza göndərilən bu video Tovuz rayonunun Ağdam kəndində qeydə alınıb. Ağdam kəndində ilk öncə bir şey yaradan Məmmədəli Tağıyevin oğlu Cümşüd Tağıyev atasının keçdiyi döyüş yolundan danışıb. Bundan başqa o, atasının milli qəhrəman adının ala bilmədiyini deyir. O iddia edir ki, atası şəhid olduqdan sonra ona bildiriblər ki, artıq milli qəhrəman adının verilməsi dayandırılıb. Qarabağ münaqişəsi başlayan bir gündən, 1988-ci ildən deməli, atam Tağıyev, Məmmədəli Vəliyyət oğlu biz cavanları başına yığaraq kəndin yüksəkliyi olan Qaraqaya dolmaqlı yüksəkliyini tutmağa bizə göstəriş verdi və özü də qavaqçıl, yəni ki, bizə göstərən bir şəxs idi. O, gözəl döyüşən, vətənpərvər, gözəl bir insan idi. Deməli, ilkinlə olaraq haradasıq, təkrarən bizim, yəni ki, dəstəmiz çoxaldı. Yəni ki, ərazini qorumaq üçün postlar təyin elədi ki, kəndimizin, yəni ki, düşmə qonşu, düşmənlər kəndə daxil olmasın. Deməli, 91-ci ilin may ayları idi. Güclü, iri çaplı snaryatlardan rayonumuza atarkən lap belə müdafiəni gücləndirmək üçün müraciət elədi cavanlara ki, yəni ki, qüvvəmiz azdır, kim istəyər könüllü olaraq bizim dəstəmizə qoşula bilər. Beləliklə, 92-ci ilə kimi hər bir döyüşlərdə iştirak oldu, 92-ci illərdə deməli, milli orduya daxil olduq. İyul ayının 9-cu günü atam pusquya düşərək vuruldu. 10-cu günü torpağa tapşırıldı, şəhid oldu.